9-10 il əvvəl Azərbaycan müxalif siyasi partiyalarının etiraz aksiyaları şəhərin mərkəzində Nizami küçəsi sahil bağında baş tutdursa, tədricən bu dəyişdi. Bu aksiyalar sonradan 20-ci saha adlanan ərazidə bir müddət keçəndən sonra isə məhsus stadionda təşkil olundu. Bakı şəhər icra hakimiyyətinin son 2 ildəki müraciətlərdə müxalifət partiyalarına təklif etdiyi yer isə Lökbatan qəsəbəsində yerləşən futbol stadionu oldu. Bəs bu aksiyaların şəhər mərkəzindən uzaqlaşması necə baş tutdu? Keçmiş siyasi məhbus Tofiq Yaqubunun sözlərinə görə müxalif siyasi partiyaların mitin keçirməsinə maneələrin artması siyasi hakimiyyətin öz nüfuzunun getdikcə azalmasının müşahidə edilməsi ilə hər il daha da artıb. Bundan başqa şəhər mərkəzindən kənarda baş tutan mitinglərdə isə əhalinin həmin yerə gəlməsinin qarşısını almaq üçün süni əngəllər yaradılıb. Baxaq 93-cü ilə Heydər Əliyev hakimiyyətə gəlmişdi və əhali arasında böyük reytingi vardı, bəli xalq inanırdı, nüfuzu çox idi və o heç narahat deyildi müxalifətin toplaşmasına, aksiya keçirməsinə mane olmurdu, yəni arxain idi, bilirdi ki, xalq onu sevir, rəğbəti var və müxalifət heç nə eləyə bilməyəcək. Amma zaman keçdikcə, o nüfuzdan düşməyə başladıqca, müxalifətin reytingi artmağa başladıqca, o da, bax, bunları qısıtlamağa başladı. İlham Əliyev də eləcə. 26 noyabr Qələbə Kinoteatrının qabağında o seçkilərin nəticələrinə qarşı etirazı sərt şəkildə dağıtdılar. Sonra hökumət fikirləşdi ki, yox, bu şəhərin mərkəzidir, burada xeyli insan gəlir, bunu önləmək lazımdır. Onda bir bəhanə uydurdular. Hakim Yan Azərbaycan Partiyası rəsmisi Siyavuş Novruzov isə müxalifət üçün Lökbatan qəsəbəsinin təklif olunmasını belə əsaslandırıb ki, orada tam şərait yaradılıb. Lökbatanın ayrılmasına səbəb ondan ibarətdir ki, orada tam şərait yaradılıbdır. İnsanların rahatlığı üçün və digərlər, orada keçirə bilər. Azərbaycan qanunvericiliyinə görə miting, toplantı, piket keçirilməsi sərbəst toplaşma azadlığı haqqında qanuna görə tənzimlənir. Bu qanunda isə miting üçün icazə yox, xəbərdarlıq nəzərdə tutulur. Həmin xəbərdarlıqda aksiyanın məqsədi, tələbləri, şüarlar, keçirilməsi planlaşdırılan yer, təşkilatçı ilə bağlı məlumatlar yer almalıdır. Bəs bu xəbərdarlıq nəyə lazımdır? Hüquqşünas Rüstəm Əliyev deyir ki, bu qanunun məqsədi etirazçıları qorumaqdır. Bəzi ölkələr, o cümlədən Azərbaycan praktikasında belə tendensiyamız bundan ibarətdir uzun illərdir artıq ki, həmin bu xəbərdarlıq sistemini faktiki olaraq icazə kimi, sərt özdə icazə sistemi kimi tətbiq edir. Niyə? Çünki siz bunu, məsələn, xəbərdarlıq elədiniz, o dedi, yox, mən razı deyiləm. Siz gedib çıxa bilərsiniz bu mitingə. Normalda çıxa bilməlisiniz. Xəbərdar eləmişsiniz ki, mən falan yerdə olacağım. O artıq onun qərarıdır, onun qayğısıdır ki, necə qoruyacağım, necə bunun ötəsindən gələcəm. Məvəzində nə baş verir? Polis gəlir əraziyə və bildirir ki, icazəniz olmadığına görə dağılışmalısınız. Mənim hüququm var ki, sizi dağıdım buradan. Siyavuş Novruzov isə hesab edir ki, mitingin keçirildiyi yerin heç bir əhəmiyyəti yoxdur. Hətta sosial şəbəkələr belə bunun üçün daha əlverişlidir. Mitingi keçirdirsənsə, harada keçirdirsən, onun əhəmiyyəti var. Şəhərin mərkəzində keçir, ya götürək ki, Qaradağ rayonunda keçir. Əgər sən qərar qəbul edirsənsə, bu qərarın mitingin keçirdiyi yerə aidiyyatı var, yoxdur. İndi internet var, sosial şəbəkə var. Məsələn, sosial şəbəkəni izləyən o mitingə toplayanın daha çoxdur. Fikrim var, sözüm var, sosial şəbəkədə dedim. Keçmiş siyasi məhbus Tofiq Yaqublu isə deyir ki, müxalifət təşkil etdiyi aksiyalarda heç vaxt qanunu xəbərdarlıq edilməsi barədə tələbi pozmayıb. Əksinə, hakimiyyət özü bu baxımdan qanunu pozub. Baxın, bu illər ərzində müxalifət heç bir halda sərbəst toplaşma azadlığı haqqında qanunu pozmayıb. Amma hər dəfə onları o razılaşırmamış aksiyalarda xüsusən dəhşətli işgəncə məruz qoyublar, həbslərə məruz qoyublar, amma hakimiyyət özü hər dəfə bu sərbəst toplaşma azadlığı haqqında qanun tələblərini pozubdur. Baxın, Müsavat Partiyasının qərargahında, Əli Kərimin evinin yanında anti-müxalifət aksiyaları, heç bir icazə alınmayıbdır, rəsmi müraciət göndərilməyibdir. Polis nəinki gəlib onların qarşısını almır, necə ki, müxalifətin qanuni mitinglərini dağıdır. Onlara dəstək olur, onları mühafizə edir, onları müşayiət edir. Bu qədər biabırçılıq. Keçmiş siyasi məhbusun sözlərinə görə onlar mitinglərlə bağlı müraciətlərdə şəhərdə bir neçə yer təklif etsə də, Bakı Şəhər İcra Hakimiyyəti bu təkliflərin heç biri ilə razılaşmır. Son müraciətlərdə isə mütəmadi olaraq Lökbatan təklif olunur. Hüquqşünasın sözlərinə görə isə miting keçirilə biləcək yerlərin siyasi əvvəlcədə müəyyənləşdirilə bilər. Bunun da məqsədi məcburiyyət yox, sərbəst toplaşma azadlığı hüququnun təmin olunması, təşkilatçıların işini asanlaşdırmaq olmalıdır. Əks halda isə vətəndaşlar dialoqun bu növündən məhrum edilmiş olur. Dövlətin vəzifəsi onun daha çox keyfiyyətli həyata keçirməsi olduğuna görə siyahı müəyyənləşdirməkdir, yerlərin müəyyənləşdirilməsidir, hansılara ki, məhz
deməli, həmin bu hüququn daha keyfiyyətli həyata keçirilməsi üçün olmalıdır. Ona görə təklif edə bilər. Qabazan böyük bir siyasi ola bilər daimi ki, insanlar bilsinlər ki, məsələn, adətən haralarda keçirmək məqsədinə müvafiqdir. Lakin bu praktika, yenə dediyim kimi, həmin hüququn keyfiyyətli həyata keçirilməsini ötürür. Ondan ötürü deyil ki, insanları həmin yerlərə məcbur etmək və yaxud da ki, insanlara başqa yerlərə şans buraxmamaq. Ancaq bu yerlərdə olmaq, yəni ancaq mən dediyim yerlər, bu həm də sərbəst toplaşmaq azadlığı özünün mahiyyətini həm də o hissədə məhrum edir ki, bu azadlığın mahiyyəti ona görə həm də dəyərlidir demokratiya üçün ki, onun üçün dəyərlidir ki, demokratiya öz onun üzərində qurulub, onun hesabına qurulubdur. İnsanlar meydanlara çıxıblar, Fransa inqilabı, sosialist inqilabı, digər inqilablar. Onlardan sonra birinci nəsil insan hüquqları, ikinci nəsil insan hüquqları, dövlətlər özləri yaranır onun nəticəsində. Əgər dövlət mitinqin keçirilməsini məhdudlaşdırırsa, onda buna ciddi əsas göstərməlidir. Çünki buna həm yerli, həm də Azərbaycanın tərəfdaş çıxdığı beynəlxalq qanunvericilik tələb edir.